xoş gördük sizi. Mən də şadam, bura gəldik bizim gözəl kəndimiz, Mərdəkan kəndinə. Keçmişin demək olar ki, bütün laf böyük, məsələn, mis sənətləri, varlılarının bağları hamı. Gör necə gözəl yer olub Mərdəkan ki, hamısı bura üst tutublar belə. Günün bugün necə belədir. Bax, siz qalanın bələdçisisiniz. Hə, qoruyucu, bələdçi. Qalanı nə üçün tikirlər? Müdafiə üçün. Müdafiə tikirlər. Üçün. Mərdəkan qalası kimi kimlə qoruyurdu? Bütün Abşeron kəndlərində sahil boyu qalalar olub. Müdafiə qalaları, görsən müşahidə qalaları beləsi ilə. Bu, görürsən, 400-lər kvadratlar müdafiə xəttidir. Amma dairələr müşahidə xəttidir, beləsini gizlə qala deyirlər. Nə, belə. Siz bəs onu... özünüz neçə ildə bu qalada işləyirsiniz? Mən də ki, bu sahədə 40 il işləyirəm, Kirmanşahlarla bura. Sonra mənə təyin ediblər buramı, müfəttiş kimi. Sovet demək dağılmamışdan qabaqda təyin ediblər. Bu, baş şərtləri, Türkan biz redi bələnsinə, hərdən bir gedirdim, baxırdım. O vaxtda ki, bu hamamlardı, görürsən, istifadə olunurdu bələnsinə, nədən hansı tarixi abidələrdən, görürsən, delə. Vidadi də, belə bir sual verəcəm, son 30-40 ildə kənddə nələr dəyişdi? Kənddə, deyim sənə də, çox dəyişikliklər var. Bakıdan gələndə, o yollar məndəzar yerlər idi bələnsinə, düzdür. Sovet dövründən qabaq, məsələn, 50-ci illərdə də Sovet dövrü idi. Əkin-tökün sahələri var idi, örüklər var idi, heyvan saxlayardılar burada, məsələn, iri boynuzdur, xırda boynuzdur, məsələn. Buradan iki dənə sürü çıxardı, biri aşağı məhəllədə. Orada qumluq deyirlər, belə yuxarıda ki, belə xərmənliq deyirdilər burada. Hələ bizim özümüzün də saxlayırdıq. Məsələn, hər həyətdə bir, demirəm 10 dənə mənim var idi, 5 dənə, 6 dənə, ən belə, necə deyək, orta səviyyədə yaşayış insanının var idi, inək saxlayardı beləsinə. İş yerləri asıldı, cəmaat başladı, hamısı getdilər, oxudular, görürsən ki, sənət məktəbləri qurtardılar, görürsən cavanlar işlədilər zavodda, fabrikdə beləsinə. Görürsən ağlı, indi də hələ bu yollar görürsüz, gəlirsiniz. Qabaqlar belə pis vəziyyətdə idi də. İndi bir para yerlər görürsən yavaş-yavaş düzəlir. Mərdəkanlıları digər Bakı kəndlərinin sakinlərindən ləhcəni nəzərə almasaq, fərqləndirən hansı cəhətlər var? Mən nə deyim, valla bu Bakı kəndləri bələnsinə bir-birinə yaxındılar. Görürsən, toy, nişan olanda bələnsinə də yıxışardılar, məsələn, yaşlılar. Görürsən ki, gedirdilər, tutalım buradan Maşrağıya, ya Şuvalana, yaxındır da bir-birinə, binəyə, bələnsinə. Ayran ki, ayırmıb bizi, bilsən necədir, daha da yaxınlaşdırır, mənim öz şəxsi fikrimdir. Məsələn, ailələr qurulub, görürsən ki, indi cavanlar, görürsən ki, oxuyurlar bir yerdə, orta məktəbdə mi? O var da belə bir də işlər də. Ya görürsən, institutda oxuyur, görürsən, xoşuna gəlir, məsələn, tutalım ki, bu filan kənddəndir. Oğlan da filan kənddəndir. Görürsən, gedirlər, alırlar, götürürlər, qohumluq daha da genişlənir, arxa daha da dairə böyüyür beləsinə. Amma indi bir şey də sizə deyim də, daha çox imkanlı şəxslər Mərdəkanda bağ evi alırlar. Bu kəndi sıxışdırmır ki, kənd sakinlərini. Xeyirlərini versin, tikiblər də indi, o da mühümdür. O yerlər ki, tikildi, deyirəm, gənə də bu kənd cəmaatı, bu istehsalat başladı, getdi. O örk yerlər var idi da, heyvanzat saxlayardılar bizimkilər də. Hamısı tutuldu da beləsinə. Necə bir dostsunuz? Ümumiyyətlə, dostunuz çoxdurmu? Mənim bəli, neç yoxdur. Məsələn, mənim... Əsl dost necə olmalıdır? Əsl bax? Dost deyim, sənə necə olmalıdır? O çörək ki, yedin, ha, birinin önə ya, getdin, gəldin. O çörək, hələ çörəkdən savayı bərəkətimizdir. Buramdan irəlidir. Məsələn, üçün, o salam mələk gəlirdin, bir şeyi vəd elədin, bir. Onun üçün gəlir, iki dəfə düşünəsən, bir dəfə danışasan, biləsən ki, başa düşdüm onun arxasında nələr ola bilər də. İndi o sizin o əvvəlki dostluğunuz var, İndi də bax, elə dostlar qalıbmı həyatda? Az qalıb, az qalıb. Bilirsən necədir, desəm görəcəklər belə, bu telefon çıxanı, bilirsən, bərbad oldu. Bilirsən telefonu necədir, mən deyərəm, iş adamları üçün olsun, mənim şəxsi fikrimdir beləmsinə. Telefon beləsin. Dostluğu necə dağıda bu telefon ki, çıxıb, deyirəm, çıxıb, bir yandan yaxşıdır, bir yandan pisdir. Bir yandan əlaqə saxlayırsan, bir yandan da görsən ki, yaraşmayan şeylər çıxır ortaya da orada da. İndi adını seçmirəm mən bələnsinə. O pozitiv şeylərdir. Görsən, insan zehni, kamilliyi itir gedir bələnsinə. Bəs yaxşı, sizin bax, belə deyək, elə bir dostunuz olubmu ki, o söz var, deyirlər ki, ölümə gedərəm. Ölümə gedəcək bir dostunuz var mı? Çox olun mənim, dünyalarını da dəyişiblər. Burada məsələn, bir böyümüşük, uşaqlıq dövrümüz, indi 2-3-4 nəfər qalmışıq bələnsinə. İndi necə düşünürsünüz? Bir axsaqqal kimi, indiki dövrdə oğlan böyütmək asandır, yoxsa qız böyütmək? Deyim sənə, indi hamısı nəzarət edirlər. Oğlan böyütmək çox ağırdır, qızağır. Bilirsən, neçin deyişib. Kişi adı deyəndə, məsələn, böyüt oğlum bir məhfumdur beləsinə.
Amma deyirəm kişilik yoxdur da. Görürsən ki, bab, görürsən, gəndə deyirəm ki, illərlə burada Erməni-Müsulman qırğınında gedib vaxtı ilə kişilər vardı. Burada görürsən ki, burada bizim şəhidliyi var burada. Mir Həbib, Mir Paşa, məsələn ki, Qudret, Başa Şükür Kəbir Sultan, adlarını çəkməz. İndi onu deyirəm ki, bax, kişilik rəmzi odur. Vətən görürsən, ağır günündə Bakı kətləri tək bizim kətdən yox ha. O qoçular deyirik ya, beləmsiniz. Həmin qoçular birləşdilər, eyni fikirdə. Ola bilər ki, haradasa, daha o, mənəm bu filan kətdəndir, bu filan kənd birlikdə. Deyirlər ki, bu xıla üstü də, biz xıla deyirik Əmrəzan kəndində, orada Şorun qırağında ermənilərlə görürsən ki, onların görürsən ki, vuruşu olub burada, qəhrəmancası görürsən, saxlayıb və qabağını alıblar. O vaxtlar üçün darıxırsınız, yoxsa bu vaxtla kifayətlənirsiniz? Bu vaxtda hörmətim var. O vaxtları qaçıram, bu qatar yoxdur, yaşım ötür. Qatarın dalıyla çata bilmirəm. Bu cavanlıq qatarı ki, var idi ya. Bu başqa şeydir. Sən dedim, görməmsən, keçmişin müəllimləri tələbkar idi. Başqa cəzalandırırdılar. Həmin onların verdikləri bilən bizə tövsiyə cəzalandırmaları bizi bu gün götürüb çıxardı. Məsələn, bir də valideyn rahatlıqla nəfəs alırdı. Deyirdi ki, bax, bizim də o dövrün vaxtında müəllim bizim saçımızı yolanda, mənim anam deyirdi ki, yaxşı yolmayıb. Gərək bilə möhkəm yollardır. Deyirəm də, besmələ. Amma indi ondan qorxuruq deməyə. Gedəndə çox az nadir hallarda valideyn deyə bilər ki, hə, məsələn, yaxşı eləyir. Düzdür. İkinci valideyndir müəllimi, ikinci valideyndir. Məktəb, ikinci ailə deməyir. Bir də mən Mərdəkana girib sizi soruşanda dedilər ki, sehirli xalatdakı evi deyirsiniz. Ya, sehirli xalat yox, bir qalanın sirri. Bir qalanın sirri, ha. Hə, bir qalanın sirri. Bir qalanın sirri. Bu hadi vədi, hadi mətanət, rəm atıram, fala baxıram. Aha, ha. O sizin məhəllədə olur. Ya, bizim məhəllədə çəkilir bu, bir il. Rəm atıram, fala baxıram. Rəm atıram, fala baxıram. Halçı baba, bir rəm at görək, həkim baba indi haradadır? Həkim baba, fülfilən, fülfilən, əsumçı rəmma oləm. Geçmişəm də, kosmetik demedim sənə, rəqabətdir. Görürəm ki, onlara belə edir. Mən də baxıb, görürəm ki, o eyni olsun belə. Amma onu saxlamaq lazım idi. Məsələn, o vaxtlar Allah rəhmət eləsin, qapı var idi, mozaika ilə zadına, dəmir ağacından künoslu düzəlmiş, hələ deyirdilər. Mən uşaq idim, beş yox idim. Demək ki, bu Lənkəran tərəfdə olur bu ağaclar, bərk ağaclar. Götürdüyün üstündə mozaikalar vardı, əcdaha şəkliyim mənəm, ilan iki başlı, iki başlı belə. Götürdüm mən, gördüm qonşu belə qapı salır, dedim mən də çıxartdım məsələn, verdim. Apardı, xeyirli olsun, o da bir ağıllı adama verdi, falan qədər pul aldı, qoydu cibinə. İndi gəlin bizə göstərin, görək necə olmuşdu o hadisə, onu orada baxaq, o çəkilişə. 59-cu ildə... Yadıma sala bilmirəm ki, necə idi amma... Hə, indi mən danışım, biz də görürsən ki, demontaj rüs demişkən də, kosmetik değişikliklər eləmişik, rəqabətdir bizdə də, görürsən ki, biri bir şey eləyəndə belə. Bax, o Çində bir tut ağacı vardı, damdan da hündür idi. Sonra biri də burada idi, Çində idi, sonra ən qızı dinləndi, bölmüş, indi damam değişiblər, indi gerək, sovet dövrü başqaydı, indi başqadır, sistem değişib, indi bələnsin, həyət böyük idi. Demək ki, burada əncir ağacı var idi. Bax, burada görürsən ki, atla itin yeri vardı. Kün oldu seçiblərin, deyəcəm, ne tür belə. Demək ki, rəm atıram, fala baxıram, filfilfila, filfilfilin, əpsonçıram, dilimizə düşmüş, uşaqlıq dövrü idi, 59-cu idi. Hamısı kəndimi ilə... Sizin onda neçə yaşınız var idi? Mən bir deyəcəm, 5-ci sinifdə oxuydum, 47, 5-ci, haradasa bir 12, belə, 13 yaşı belə. 11-12 yaşı. Atamla dost idi, əlsətdə rəmatı kişi. Boşum, neysə, onda işim yoxdur. Görürsən, bir gün gəldi bizə, görürsən, atama dedi ki, biz gezmişəm kəndləri, bu uyğun gəlir. Onda bizə, bilsən, necə idi, bu kubik daşlar yox idi, qara daşlardı beləntinə də. Xışketin deyirlər, bir-birin üstünə qoyurlar beləntinə, köynə də qədmi formatda beləntinə. Həsələ çəpər olsun beləntinə. Demək ki, bax, o hissə var ha günlərə, bax, bu hissə indi quyudur, orada su quyusu. Onun arxasında bu balkonu mən sonra çıxarmışam beləntinə, bu axırı 20-30 yılından qabaq. Orada o deyir ki, oxuyarsan kitabları Elşənə, kəmər belində qılınc duraraq, güllərin çiçəklərini dinləyək. Bax, yəni kəmər belində durar, orada idi. Sonra bu pilləkanların yerində, o həkim Eldostunun əli daşa dönür, beləntinə deyir ki, eliksiri, bu şahın adamları gələndə suyu qoyduk, eliksiri, mərhəmi götürdük. Pilləkanın yerində idi, onda pillələrimiz
Burada idi, qabaqda idi babaca. Sonra buranı biz genişləndirmişik, tikmişik belənti ilə. Dənəsi. Bax bu yer var ha. Bax bu yer indi durmuşuq. Orada axur var idi. Burdan girir, orada ortada bir babaca belə xalça kimi salıblar. Sim, nar, deyək ki belə tilsimi bir şeylər də çıxardıblar ortaya ki, yəni ki onlar belə gözünüzü kimi baxsınlar. Simnar xan Həkim Eldostunu harada saxlayır, hansı dövrdə, zindanda saxlayır da, mağarada saxlayır, beləsini gilirsə. Yaxşı, bax, o çəkiliş proseslərində. Yanmaqıram, fala baxıram, belə eləyir. İndi bir daha da bir şey deyəcəm, o çəkiliş proseslərində siz özünüz iştirak eləyirdiniz, görürdünüz, mən baxırdınız. Yalnız, mən tanıyırdım, məsələn üçün belə də Allah rəhmət eləsin artistlər də, Məhməd Rıza Şeyx Zaman oldu burada, Əli Zeynal oldu burada, Elşən idi Gündüz Abası oldu, Elşəni oynayanda Allah rəhmət eləsin. Sonra Ağəsən Cavad oldu. Papağı başında, külüngü də əlində. Bəs sən deyirdin ki... Bir dənə də çiçək götürdük, dostlar. Bunu sənə həkim baba göndərim, qızım. Bunun içində bir başqası da var, gələr, görə gör, baba. Bu da qırmızıdır, bunlar da qırmızıdır. Baba görsən ki, deyişəcək rəngini yavaş yavaş. İylə, qızım. İylə, ürəyinə qüvvət gəlsin. Baba, beləsi də var, görsən, ağarır, görsən ki. Ay, nə gözəldir o. Ağarır, görsən ki, bunun çubuğundan. Görsünüz, uşaqlar.